Vətənin memarları. Heydər. Şimşək kimi doğuldu Naxçıvandan cahana. Tanrı nicat göndərdi onu Azərbaycana. Gözlərini dünyaya açanda məğrur açdı. Adı dillərdə gəzdi, eldən elə dolaşdı. Körpə ikən güc aldı o Tanrının özündən. Tanrı ziyası ilə nur ələndi gözündən. Bulaq kimi qaynadı, axdı, dənizə döndü. Vətənin göylərində günəş kimi göründü. Yenilməz qala oldu, darda yetdi haraya. Ağa qara demədi, ağ demədi qaraya. Müqəddəs mətləb seçdi, özünü oda atdı. Oddan, alovdan keçdi, xalqın dadına çatdı. Ömür bir yol başladı, öz atını sürməyə. Tanrı tale göndərdi öz hökmünü verməyə. Bu yol hamar olmadı, sel, daşqın oldu bu yol. Min cür qaranlıqlarla, əzabla doldu bu yol. Bu yol ağrıdan keçdi, acdan keçdi bu yol. Borandan, qardan keçdi, tufandan keçdi bu yol. Bu yolda dərd də oldu, qəm də oldu bu yolda. Bu yolda zil də oldu, bəm də oldu bu yolda. Bu yol hardan keçsə də şərəfli oldu bu yol. Bu yol uğurla doldu, şöhrətli oldu bu yol. Bu yol haqqın yoluydu, ağrı acı soğuşdu, həqiqətin yoluydu, həqiqətə qovuşdu. Naxçıvandan başladı qurtuluşa gedən yol, hər könüldə iz saldı xalqı xoşbəxt edən yol. Xalqın xilaskar oğlu heç qorxmadı qanından, bu yolda hazır oldu keçməyə öz canından. Zirvələrə can atdı İşıqlı niyyəti ilə, dünyanı heyran qoydu nurlu siyasəti ilə. O zülmətin içindən çıxardı Naxçıvanı, Naxçıvana cəlb etdi bütün küllü cahanı. Naxçıvanda qaldırdı o üç rəngli bayrağı, o bayraqdan od aldı ana yurdun çırağı. Vətən eşqi qaynadı ilhamında, təbində, o müdrik davamçılar yetirdi məktəbində. Yüz cür ölçür, bir biçir onun yetirmələri. İncə ərişdən keçir atılan ilmələri. İndi firavandılar, doğma Naxçıvanlılar. Cahanda cahandılar, doğma Naxçıvanlılar. Heydər yolu hər zaman Naxçıvanda yaşayır, onu müdrik davamçı gələcəyə daşıyır. Qurtuluşun yolunda hər tərəf onu sıxdı, amma o sıxılmadı, zülməti yardı çıxdı. Zülməti yara yara iz açdı, öndə getdi. Yollara nur ələdi, özü də nura yetdi. Qaranlığı qorxutdu işıqlı addımları, ətrafına topladı işıqlı adamları. Siyasət dəllalları səmtini itirmişdi, ağlını xərcləmişdi, hər şeyi bitirmişdi. İldırım kimi gəldi, gün kimi işıq saçdı. Milləti çaşdıranlar meydanı qoydu qaçdı. Ülvi əməlləri ilə şanlı tarix yaratdı. Siyasət meydanında ali zirvəyə çatdı. O Heydər Əliyevdir, xalqın imanı, dini, Xətainin nəvəsi, böyük Turanın himni. O Heydər Əliyevdir, mənalı həyat görən, müstəqil dövlət quran, şərəfli ömür sürən. O Heydər Əliyevdir, əzaba sinə gərən. O Heydər Əliyevdir, ömrünü xalqa verən. Ömrümün ilk anından xalqımla yol gedirəm. Ömrün
qalanını da xalqıma bəxş edirəm. Belə söylədi Heydər bütün varlığı ilə. Təhlükəyə atıldı millətim, xalqım deyə. Bir an geri dönmədi müqəddəs niyyətindən. Bir an ayrı qalmadı sevimli millətindən. Ölkə parçalanırdı, şimal, cənub, şərq və qərb. Bir yandan talanırdı, bir yandan da qanlı hərb. Qara buludlar kimi tərəflər toqquşurdu, qardaş öz qardaşı ilə, dost dostla vuruşurdu. Bu kiçik məmləkətdə hərənin öz marağı, xalqın haray səsinə yetdi Heydər sorağı. Xalqı xilas etməyə vaxtında gəldi çatdı. Vətəndaş çarpışması ağlın hökmü ilə yatdı. Zehni, ağlı, zəkası anbaan işıq saçdı. Müdürük məntiqi ilə açılmaz düyün açdı. Heydər hər vətəndaşa öz canından can verdi. Öz işıqlı ömrünü xalqına qurban verdi. Hər əzaba qatlaşdı. Daim sülhə can atdı. Keçilməz sədlər açdı. Milli dövlət yaratdı. Durmadan dəyişirdi fələyin çərxi hər an. Dünyanın gərdişini bilə bilmirdi insan. Nadir siyasi ustad gərdişin sirrini duydu. İncə siyasət ilə dünyanı heyran qoydu. Tarixi ipək yolu yeni bir ömür aldı. Bu da bir tarixdir ki, o yolu Heydər saldı. Əsrin neft kontraktı cəsarətdən doğuldu. Bakı, Tiflis və Ceyhan müqəddəs amal oldu. Dünyanın diqqətini bu torpağa cəmlədi, müqəddəs amala özü uğur dilədi. Bakı, Tiflis, Ərzurum, tikilən qaz kəməri, Bakıdan Avropaya mavi alov nəməri. Başda elm çələngi, yolu sabaha doğru, dühaların nəhəngi Heydər Əlirzaov. Türkiyə, Azərbaycan, bir millət, iki dövlət. Mustafa Kemal, Heydər, zəfər çalan həqiqət. Dədə Qorqud, Alpamış, ədalət abidəsi. Milli ruh, milli barış, elin Heydər dədəsi. Türkün rəmzi nişanı, Manas, Orxon Yenisey, o Heydər Əliyevdi. Öyrəndikcə, öyrən hey. Heydər xalqdır, xalq Heydər müqəddəs kitabədir. Möhtəşəm ulu rəhbər, əl çatmayan qübbədir. Müstəqillik memarı, firavan həyat qurdu. Vətən, torpaq, millət, xalq rəzalətdən qurtuldu. Könlündə eşq atəşi fenomenə çevrildi. Mövqeyi aydın, qəti, sevildikcə sevildi. Qadağalar qoydular bir vaxt sevən qəlbinə. Öz eşqindən dönmədi, dönmədi Heydər yenə. Həsrətlə yol çəkirdi Zərifənin gözləri. O Heydərin yolunu hər an belə gözlərdi. Bu bir inat deyildi, eşqə sədaqət idi. Fenomenə çevrilən ülvi məhəbbət idi. Yar yoluna su səpdi, gələndə toz olmasın. Yeni çiçəklər əkdi, ətri heç vaxt solmasın. Küçələrə su səpmişəm, küçələrə su səpmişəm. Yar gələndə toz olmasın, yar gələndə toz olmasın. Elə gəlsin, elə getsin, elə gəlsin, elə getsin. Aramızda söz olmasın. Gələndə Heydər dedi, oxşadı uşaq kimi. Gedəndə Heydər dedi, yola saldı şah kimi. Bahar gəldi, yaz gəldi, bağçalar bar gətirdi.
Heydər zərifə eşqi yeni nibar gətirdi. İki övlad böyütdü, vətənə, xalqa layiq. Hər biri bir nümunə, hər biri ayıq sayıq. Gələndə Heydər dedi, gəldi Zərifə xanım. Gedəndə Heydər dedi, getdi Zərifə xanım. Çətində də Heydər andı Zərifə xanım. Öz şamının oduna yandı Zərifə xanım. Şanlı simfoniyadır Heydər Zərifə eşqi. Canlı harmoniyadır Heydər Zərifə eşqi. Dillərdə dastan oldu Heydər Zərifə eşqi. Cahanda cahan oldu Heydər Zərifə eşqi. Bu da bir ömür idi, məhəbbətlə yaşandı. Sədaqətdən yoğruldu, sədaqətlə yaşandı. Meydanda dönməz mətin, səngərdə dəmir sipər. Siyasətdə yanılmaz iti göz, sonsuz təpər. Şərəfinə oxunur qəhrəmanlıq nəğməsi. Qal Heydərin səsidir, Heydər də xalqın səsi. Həmişə yaşayacaq ulu öndər, əbədi. Bu tarixdən yarandı, bunu zaman söylədi. Türkün ölməz dühası, yüz cür ölçüb bir biçdi. Həqiqətin gözüylə haqqı və haqdan seçdi. Əfsanəvi qəhrəman azadlıq yolu getdi. Tökülən qanı kəsdi, səadətlər bəxş etdi. Möhtəşəm kürsülərdə cəsarətlə danışdı. Söylədiyi fikirlər eldən elə dolaşdı. Həmişə bəxr etmişəm, mən Azərbaycanlıyam. Bu gün də bəxr edirəm, mən Azərbaycanlıyam. Mən həmişə fəxr etmişəm, bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Ümummilli liderdir, azadlıq bayrağıdır, düşmənə sinə dağı, dosta sülh çırağıdır. Həm səmadır, həm torpaq, həm qılınçdır, həm qələm. Sözündə, söhbətində ziyad olu bir aləm. Körpələrin sevinci, kimsəsizin hamisi, müstəqil ölkəmizin qurucusu, banisi. Üçrəngli bayraq kimi məğrur-məğrur canlanır, təpədən dırnağa dək vətən eşqi ilə yanır. Şəninə nəğmə dedi, saz da, kaman da, tar da, məlahətlə oxundu şur da, rast da, qatar da. Tanrı şah əsərini yazanda Heydər yazdı. Müstəqil Azərbaycan onu da Heydər yazdı. Biz azadıq, biz müstəqilik, biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Mənim üçün öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbəd etməkdir. Tarixin yaddaşında silinməz izi qaldı. Cahan boyu boyatdı, ant yerinə ucaldı. Əbədi yanan çıraq ən ali insan oldu. Əfsanəvi qəhrəman tarixi dastan oldu. Gecə gündüz çalışdı, sinə gərdi çətinə. İşıqlı yol yarattı xalqına, millətinə. Öz əli ilə oyatdı xalqın qan yaddaşını. Min il bundan sonranın qoydu təməl daşını. Tanrı yazan taleni şərəflə başa vurdu. Ürəklərdə, qəlblərdə böyük abidə qurdu. Şərqə doğan günəşin şəfəqləri parlayır, sönməz parlaqlığını bütün aləmə yayır. Aləmə nur əliyən amalları yaşayır.
vətənin taleyini gələcəyə daşıyır. Müstəqil vətənimiz, işıqlı, nurlu sabah, onu Heydər yarattı. Sabaha ilhamla bax. Onu Heydər yarattı. Sabaha ilhamla bax. İlham. Koy çaylarımız qurumasın. Koy ağaçlarımız kəsilməsin. Koy çırağımız sönməsin. Sən özün memar oldun. And içib kitaba, öpüb bayrağı, sonsuz zirvələrə ucalan insan. Sənin gəlişinlə doğdu al səhər, ən yeni bir tarix başladı cahan. Vətən torpağına nur kimi saçdın, sənin işığına büründü millət. Tarixdə sən yeni səhifə açdın, yenidən parladı qurulmuş dövlət. Qürurun, vüqarın, möhtəşəmliyin xalqın şərəfinə şöhrət gətirdi. Ulu öndərimiz Heydərdən sonra səni bu dünyaya Tanrı yetirdi. Tanrıdan aldığın nurla, işıqla hər yandan görünür sənin qüdrətin. Cahanda hamını heyran qoyubdur incə ilmələnən mərd siyasətin. Bütün kainatı gəzdi sorağın, şöhrətin ən ali zirvəyə çatdı. Göylərə yüksələn uca bayrağın bizdə gələcəyə inam yarattı. Sənin təfəkkürün, ağlın, idrakın dostu sevindirdi, düşməni kəsti. Məğrur addımların sonsuz qürurla xoş günə can attı, sülhə tələsdi. Ucal, ucaldıqca biz də ucalaq, millətlər içində izimiz qalsın, Heydər Əliyevin bəxş elədiyi sönməz ilhamını xalq səndən alsın. El bilir ki, tükənməyə sərvətim vardır, sinəm üstü yapabılı gəntarlalardır, buruqların göy xəzərdə qatar qatardır, yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma, vətənim sən Azərbaycanım. Anam doğma, vətənim sən Azərbaycanım. Ey möhtərəm prezident, ali baş komandanım, cənab İlham Əliyev, sən nurlu insanların ziyasından yoğruldun. Tanrısından güc alan, and yerinə ucalan, mənalı həyat görən, alnı açıq, üzü ağ, şərəfli ömür sürən, fenomenə çevrilən, sevildikcə sevilən, cüt qaynayan bulağın şirin zümzüməsindən arzusu amalıyla buludlara yüksələn, əl çatmaz qübbələrə, zirvələrə boy verən, qoşa yüksələn dağın məğrur əzəmətindən, millət vətən yolunda hər əzaba qatlaşan, keçilməz sədlər aşan, zülməti yarıb keçən, haqqı nahaqdan seçən, kimsəsizə, məzluma,
fağra arka duran, işıqlı duyğuların, parlaq şölələrinin, həqiqət hikmətinin şanlı təntənəsindən, poladdan daha kəskin, yenilməz cəsarətin, müzəffər dəyanətin, sarsılmaz sədaqətin, ən ülvi məhəbbətin, təmiz, saf niyyətindən, Azərbaycan himninin, tökülən qanı kəsən, qurtuluş məşəlinin, azadlıq yolu gedən, səadətlər bəxş edən, üç rəngli bayrağının, cəhan boyu boy atan, məhəbbət günəşinin, nurlu şəfəqlərindən, təbiətə, insana, uca tanrıdan gələn, ən müqəddəs hisslərin, ali meyyarlarının, əfsanəvi bətinindən, New York'un, Berlin, Bonn'un, Paris'in, Washington'un, Tokyo'nun, Oslo'nun, Afina'nın, London'un, İstanbul'un, Madrid'in, Kahire'nin, Tiflis'in, Roma'nın, Vatikan'ın, Berlin'in, Ankara'nın, Pekin'in, Moskva'nın, Viyana'nın, Tehran'ın, bir söz, bütün cihanın sinesiyle yol giden, sabaha meydan açan, azimli adımların dünyanı heyran koyan metin deyanetinden. Ordumuzun döyüş kabiliyetiyle beraber vətənpərvərlik ruhu yüksəkdir. Biz öz torpağımızdayıq. Bura Azərbaycandır. Lələtəpə də Azərbaycandır. Şuşa da Azərbaycandır. Xankəndi də Azərbaycandır. Heç bir ölkənin torpağında gözümüz yoxdur. Ancaq öz torpağımızda ikinci erməni dövlətinin yaranmasına heç vaxt biz imkan verməyəcək. Aprel döyüşləri onu bir daha sübut etdi. Qarabağ является исторической, исконной азербайджанской землей. Так что Карабах – это Азербайджан. И восклицательный знак. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Möhtəşəm salonlarda, ən ali kürsülərdən sülhə, səmimiyyətə, haqqa və ədalətə, düz yola, xoş niyyətə, həqiqətə çağıran, cahan boyu yayılan, haqq dolu gür səsindən, işığından doğuldun. İşığından doğuldun, doğma vətənimizin, şərəfli xalqımızın, əziz millətimizin gələcəyə yollanan keşməkeşli yolunda torpaq, vətən eşqi ilə çadırlarda yaşayan, dözülməz dərd daşıyan, sonuncu döyüşə dək əziyyətə qatlaşan, sənə ümid bəsləyən milyonlarla insanın inamlı gözlərində müstəqil ölkəmizin sönməz həyat eşqiylə yenidən pərvazlanan, günbəgün çiçəklənən, qurulan, yaradılan,
kendinde, şehrinde, çölünde, çemeninde, dağlarında, düzünde, nağıllı nenelerin, nurani babaların bal ətirli sözünde ve asir memarlığın üslubunda tikilen minlerle mekteblere gururla ayak açan körpelerin üzünde tepeden dırnağa dek ziya dolu, nur dolu, ışıklı sabah oldun. Işıklı sabahınla sevgi, mehabbet ile yüreklere, kalplere cığır açtın, yol açtın. Parlak şölelerinle sen könüllere doldun. Sen könüllere doldun, İmummilli önderin, o güdretli memarın kurduğu, yarattığı müstəqil ölkəmizdə sən özün memar oldun. Sən özün memar oldun. Yolumuz müstəqillik yoludur. Bu yoldan heç bir kənar qüvvə bizi döndərə bilməz. Bu yol Azərbaycan xalqının şuurlu seçimidir. Biz müstəqil ölkəyik. Biz böyük xalqıq. Ancaq böyük xalq bu qədər nəticələr əldə edə bilər. Ancaq müstəqillik şəraitində Azərbaycan bu qədər uğurlar əldə edə bilər. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan!